Martın 17-sinə keçən gecə Ukraynanın paytaxtı Kiyevdə Rusiya raketi vurulub. Onun qalıqları Darnitski rayonundakı hündür mərtəbəli yaşayış binasına düşüb. Bu barədə Ukrayna Fövqəladə Hallar Dövlət Xidmətindən məlumat verilib. Əraziyə cəlb edilən xilasedicilər yanğını söndürüb və insanların təxliyəsinə başlayıblar. Xilasedicilər evin zədələnmiş konstruksiyalarını sökərək oradakı insanları axtarırlar. Hadisə yerində ümumilikdə Fövqəladə Hallar Nazirliyinin 60 mütəxəssisi və 10 texnikası işləyir.